bugün bir günlük Brüssel səyahət elədik. Təxminən səhər saat 8-də Lüksemburg'dan çıxdıq və saat indi 11-də çatmışıq. Planımız biraz bugün fərqlidir deyə Brüssel'de birinci meydana falan gedib oraları gəzmədik. İndi Atomium'un qarşısındayıq. Burada çox uzun bir sıra var. Turqay sırada. Giriş buradandır və burada digərlərinə necə çıxmaq olur onu göstərir. Bir də burada belə tamamlanmamışlar var. Bunlar da hələ ki keçmək olmaz olur ona görə elədi. Məsələn, burada bayaq çəkdiyimiz qırmızı pləkən kimi ora giriş yoxdur və eskalatorlar da belədir.
aslında bu da fotoğrafdır. Niye olduğunu təbii ki başa düşməmişdik. İndi burada görürük çıxışda. Şəkillər bura asılır və hamı götürülmüş. Deməli, liftə görə sıra gözləmək, bura ən yuxarı mərtəbəyə çıxmaq o qədər uzun çəkdi ki, bütün atomiyumu gəzməyə daha az vaxt sərf eləmişdik, nəinki bura çıxmağa. İndi buradan növbəti gedəcəyimiz yeri göstərmək istəyirəm. Birazdan buradayıq. İndi də geri qayıtmaq üçün növbədəyik. Lift buradadır və burada da restoran var. Hello, restaurant on the right. The view, only the view on the left. It's one of my assets. Yeah, that view. That view. That's all. Solidarité féminine. Voilà. Ouais. Təbii ki, çıxışda bu suvenirlərin satıldığı yer. Bir də bu şirinlərin də Belçikalı olduqlarını burada öyrəndim. Deməli, adı atom və alüminium sözlərinin birləşimindən olan atomiumdan çıxdıq. Düz yanında park eləmişdik maşını. Deməli, nə deyə bilərəm atomiumdan bağlı? İçəri çox havasız idi. Ən nazik paltarla girmək lazımdı. Ümumi atomiumu gəzməyə sərf elədiyimiz vaxtın eynisini lift növbəsində ən yuxarıya çıxmaq üçün sərf elədik. Çox mu dəyərdi? Məncə yox. Çünki onsuz da biz yəni aşağıda gəzəndə də onsuz da eyni mənzərəni görürsən. Ən yuxarıda sadəcə gördüyün mənzərələrin biraz daha yuxarı versiyasını görürsən. Ən havasız yeri oraydı. Amma orada lift növbəsi daha az idi. Daha tez düşdü aşağı. Bir dəfə çıxmaq olar, amma məncə çox vaxt yoxdursa qətiyyən vaxtı o lift növbəsinə sərf eləmək lazım deyil. İndi bura yenə yaxın olan və Avropa var, balaca Avropa və hər ölkənin, məsələn, Belçikada bu atomium olsun, Parisdəki Eiffel falan, hər yerinə məşhur şeylərinin balaca formasından bir şəhərcik tipli bir şey düzəldiblər. Bir şey düzəldiblər, indi ora gedirik. Orada gedək, çıxandan sonra biletlərlə bağlı bir şey deyəcəm, bu atom və mini Europe-la bağlı. Uzaqlaşmamış. Burada yenə bir sıra var. Burada kartoşka var. Burada dondurma, yanında da vafıl var. Bu da mini Avropanın girişidir.
Yəni hamısı bir-birinə çox yaxındır və bura şəhərdən biraz uzaqdır. Maşınla deyəsən 15-20 dəqiqə amma qatarla falan 30 dəqiqədir. Ona görə yemək üçün də bunların olmağı çox yaxşıdır. İndi bu yenə təbii ki Turqay sıradadır. Buradan kartof alıb gedəcəyik. Deməli bu hər girişdə şəkil çəkməklə bağlı bunu demək istəyirəm ki son 1 saat ərzində 2-ci dəfə şəkil çəkdiririk. Bayaq atomiyumda çıxanda çəkdim, amma mən də çəkdim o istənim. Hə, nəsə, çəkmişəm o istənim. Şəkili götürəndə dedilər ki, şəkil pullandı və bir şəkildən 4 kopya düzəltmişdilər. Bir də burlok falan var idi yanında. Üstündə bizim şəklimiz olan. Bura giririk. Ya, bura girmirik. Hə. Hə. Deməli, 4 şəkil və 1 bloku 20 evroya satırdılar. Biz də götürmədik. Və götürmədiyimiz üçün şəkli gözümüzün qabağında zibil qutusuna atdılar. Burada neçədir bilmirik. Yəqin ki, çanda onu da öyrənəcəyik. Girişdə belə bir şey var idi, hər yer haqqında ətraflı məlumat var. Sıra ilə, biz harada ayağında buradayıq? Finlandiya. Deməli, burada həm şəkil var, həm də burada özü var. Burada da... Deyəsən, çox balacadır, görünmür, ora saunadır. Deməli, burada nə deyir? Deyir ki, Finlandiyada maşınlardan daha çox saunalar var. Bura haradır? Bura Estoniya. Deməli, əslində hamısının qabağında özünün adı var, amma məncə bu daha önəmlidir, çünki maraqlı məlumatlar var. Yəni, buranın maket deyirlər də buna. Maketlə bağlı burada məlumat var.
məsələn, bu qaladır, adı və məlumatı. Bir də şey, bu adamlar var orada. Görünür yəqin ki. Maketin bu hissəsində sırayla hamısı adamlardır. Qalanın adı da kök Margarita qalasıdır. Ha, tamam. Bu şey adamlar niyə düzülüblər? O hissəyə gələm. O, Jelatiyadır. Hələ. Hə, ora çatmamışı. Bu Estoniyadır. Qadıbı. Bura Estoniya, bu da Tallinn. Bu da qalasıdır. Əslində, bütün maketlərin qabağında qeyd olunub, amma məncə bu kitab daha maraqlıdır. Çünki ətraflı məlumat da yazılır. Məsələn, burada, oy tuta bilmirəm. Burada bu qalanın şəkli, yanında adı, haqqında məlumat. İndi növbəti səhifə gedək bura. Bura daha maraqlıdır. Arasına çıxın. Tayin. Ama sırayla adamlar düzülür. Deməli, buradakı adamların düzülməyi ilə bağlı burada da məlumat var ki, neçənci ildir? 89-da 2 milyona yaxın Estonya, adam. Estonya, Latviya və Litvanın Sovetdən azadlığını qeyd eləmək üçün belə 2 milyon insan sırayla düzülüb, onunla bağlıdır oradakı. 20-ci ildə Latviyanın azadlığı uğrunda döyüşlərdə belə deyək də, ölmüş insanların xatirəsinə. Qəşəngdir, amma doğrudan bu olmasa belə daha az maraqlıdır. Belə də maraqlıdır, onsuz da çox qəşəngdirlər. Amma məncə məlumatlar bunlar daha yaxşıdır. Bu arada bu qalanın adını bilmirəm, bayaq dedim. Kök Margarita qalası. Margarita. Kök mən şey deyə, rəngindən falan düşün, tərəvəz olaraq düşünürsün, amma çəki olaraq köküymüş. Derland haqqında bələdçimizdə məlumat olub. Bu, Maastricht şəhərində. Bu da daha. Bu da. Yer iki dənə pilləkəni var. Haranın? Həm sağdan, həm soldan. Aha. Dedi, dövlətin generalları ilə prins ikisi də eyni anda çıxa bilsin deyə, yəni kimsə kimsə gözləməsin deyə, həm sağdan pilləkəni var, həm soldan. Çox önəmlidir, vaxtın önəmlidir. Eyni ailə burada yaşayır. Deməli, Niderlandı burada qoyub keçirik Belçikaya. Belçika haqqında məlumatlar. Yes, bu qaladır. Qayanın üstündə yerləşir. Hələ də yaşayır, eyni ailə yaşayır. Buradan gedir söhbət. Bura Brüsseldəki əsas meydandır. Yəni, Brüsselə gələn hamının birinci gəldiyi yerdir ki, biz onsuda elə eləmişik. Amma yəqin ki, bura axşam tərəfi gedək. Burada pendir marketidir. Hadi.
burada qəbirlər var. Maraqlısı isə buradır. Deməli 1914-də müharibə eləyən insanlar döyüşü saxlayıb, yəni silahı yerə qoyub futbol oynamağa başlayıblar. Burada yeraltı tunel UK ilə Fransanı birləşdirir. Yəni birləşdirir deyəndə oradan keçmək üçün istifadə olunan tunel. Bunu da deməmək də çox da istənilən şəkildə. Yəni haranı çəkmək istəsən fərqi yoxdur. Eyfel düşürdü onsuz da. Burada virusla bağlı şeylər var. Bu yaşıl görünür yəqin ki, sonra maskalı adamlar. Bak,
Və ən önəmli səxir ki, Lüksemburqa gəlib çıxdı. Uçuşdan sonra bitti. Sonra da deyəsən Yunanistan idi. Uçuşdan sonra Yunanistan və burada da yemək yeməyə yer vardı və bu şəkillər olan yer. Yenə almırıq təbii ki. 100% çox mənasız bir qiymətdədir. Baxdın qiymətinə. Nəysə, indi gedirik. Növbəti önəmli bir yerə, mini Europe-la bağlı onu deyə bilərəm ki, bu feelinglərim itməmiş onu demək istəyirəm. Uzun sözün qısası, Atomium-da vaxt itirməkdənsə gəlib burada daha rahat gəzmək olar. Əslində bilirdim bu qədər geniş olduğunu, amma bu qədər maraqlı olduğunu bilmirdim. Deməli, çıxmışkən, bütün fikirlərim isti-isti olmuşkən, mini Avropa ilə bağlı demək istəyirəm ki, Atomiumda yuxarı çıxmağa sərf elədiyimiz vaxtı kəş bura sərf eləyərdik, amma orada onsuz da bir dəfə də olsa çıxmaq istəyirdik. Biz indi növbəti gedəcəyimiz yerə bilet almışıq, indi oranı da deyərəm, ona görə çıxdıq, yoxsa qalmağımızda problem yox idi. Saat neçəyə qədər açıqdı dəqiq bilmirəm, amma hələ indi belə girənlər var idi. Tam məncə bir 3 saat falan çox rahat belə hər şeyin qarşısında biraz vaxt keçirib, oxuyub, şəkil falan çəkdirib biraz dadını çıxara-çıxara gəzmək üçün məncə 3 saat daha yaxşı olar. Yorğun idim ki, tək
çəkdiyim balaca kartof. Onu yedik, yaxşı idi. Amma səhər yediyimiz çox iyrənc idi. Yağ yeyirmiş kimi hiss elədim. Gedirik pizza yeməyə. Daha doğrusu açıq olsa pizza yeməyə. Sonra da burada gəzəcəyik. Bu arada Belçika şokolad haqqında danışmama yəqin ki ehtiyac yoxdur və nədənsə belə kampaniyalar var. Məsələn bu. Buraya paket 9.90-a. İçəridə də çoxlu çeşidlər var. Məsələn bu. Sonra bunlar. Məsələn, biri 7.50-yədə 5 dənəsi 30-a. Yəni, bunun hamısı 9.90-a. Doğrudan qəşəngdir. Hətta şeydir. Birinci yerim doğrudan çox iyrənc idi. Taxta yemiş ola bilərəm yəni ilk yerimdə. Buranın da zaten reytingi yüksəkliyə gəldi. Amma çoldan heç o şey vermir, o vibe vermir. Yenə hansısa videonun sonunu evə qayıdandan sonra çəkirəm. Deməli, qiymətlərlə bağlı danışmaq istəyirəm. Ümumiyyətcə, biletləri almağın iki yolu var təbii ki. Həm onlayn özlərinin saytından, həm də oraya gedib çatanda sırada dayanaraq almaq. Sırada almağı heç birinə məsləhət görmürəm. Amma necəsə öncədən dəqiq almaq alınmırsa, Atomda sıra daha çox idi, nəinki Mini Avropada. Yəni, Atomda iki sıra var idi, hansı ki, onlayn qiyməti, onlayn bilet alanlar başqa sırada dururdu, orada bilet almaq istəyənlər başqa sırada dururdu və orada bilet alanlar minimum 40-50 dəqiqə gözlədilər məncə. Çünki dəhşət çox sıraydı və çox yavaş-yavaş hərəkət edirdilər, amma biz çox tez-tez keçirdik, çünki ancaq biletlərimizi skan edirlər, tez keçirdik. Deməli, Atomun bileti bir nəfər üçün 16.95 idi. 16.95 euro. Mini Europe'un bileti isə 19 euro idi. Bu biletlərin ayrı-ayrılıqda alınmış qiymətləridir, amma Atomun saytında belə bir hissə var ki, hər ikisinə bir yerdə bilet almaq. Ora girəndə kombo bir bilet çıxır və biletin qiyməti 31.30-dur. Yəni, biletləri ayrı-ayrılıqda aldıqda və qiymətləri toplayanda 35.95 eləyir, amma kombo bileti seçəndə 31.30 eləyir. Qlobal bir fərqdir yox, yəni zaten ikisində də gedirsinizsə, niyə də olmasın. Bir də Atomiuma bilet almışsansa, avtomatik oradakı dizayn müzeyinə də girə bilirsən və bizim vaxtımız yox idi oraya girmədi. Çünki ondan sonra Frens'ə getdik. Frens'in də özünün saatı var idi və bilmirdim ki, çox gecikməyən bizim problemi olarmı ya yox. Riskə atmamaq üçün tez getdik və dizayna girə bilmədik. Amma saytdan baxmışdım bəzi şəkillər, orada deyəsən maraqlı idi. Yəni, təkcə Atoma da bilet alsanız, həm Atoma, həm dizayna girə bilirsiniz. Amma bu üçlü bilet daha səhvəldir. Həm üçünə girə bilirsiniz, həm də qiymət olaraq biraz daha uyğundur. Nəysə, bu qədər. Ümid eləyirəm ki, bunu da bəyənməyib, təzdən gəlib yenisini çəkməyəcəm və bunu bugün editləyib paylaşaram.